Sanmaz dostlar. Biz bugün sizinle beraber Hektar'ın 12 otağlı kitabına başlayırıq. Ama videoya gitmeden evvel kanalımıza abone olup like atmağı, bir de bildirim zillerini atmağı unutmayın ki, yeni hikayelerden, romanlardan, nağıllardan haberdar olasınız. İndi isə videoya geçelim. Heraklın doğulması. Bu əhvalat çok qədim zamanlarda Yunanistan ölkəsində baş verib. O vaxtlar yeni göyü ilahlar idarə edirdilər. Doğrudur, hər şəhərin bir hakimi var idi. Ancaq ilahlar istəyəndə hakimi ağılsız və bədbəxt, adi adamı isə qoçaq edirdilər. İlahlar çox qüdrətli və ölməzdilər. Hər ilahın bir vəzifəsi var idi. Apollon hər bir ilahı, onun bacısı Artemis məhəbbət və Of ilahəsi idi. Dəmirçilər alovu ilahı Hefestə, dənizçilər isə dəniz ilahı Poseidona sitayiş edirdilər. İlahların da aralarında pisi yaxşısı var idi. Səfehli ilahı Ate adamları ağılsızlığa düçar edir, müdürçülü ilahəsi Afina isə ən axmaq bəddələri də ağlandıra bilirdi. İlahların başçısı Zevs dururdu. O ilahların ilahı sayılırdı. Zevs adında ildirim saçır, göyü cüruldadırdı. O istədiyi adamın ya da heyvanın ziddinə girə bilirdi. İnsanlar Zevsdən qorxurdu, həmçinin ilahlardı. Onun bir sözünü iki etmirdilər. Zevsin iqamətgahı Olimp dağında yerləşirdi. İlahların çoxu da burada yaşayırdı. Hərdən ilahlar da bir-birilə sözləşirdilər. Belə olanda çox vaxt adamların başına fəlakətlər gəldi. Lap bu əhvalatda olduğu kimi. Mikena şəhərində gözəl bir qız yaşayırdı. Onun adı Alkmena idi. Bu qızı görənlər gözlərini ondan çəkə bilmirdilər. O gözəlliyi ilə hamını heyran edirdi. Hətta bülbüllər də Alkmenanı görəndə cəhcəh vurub oxumağa başlayırdılar. Sanki onun gözəlliyini tərif edirdilər. Şəhərdə hamı Alkmenanın kimə ərə gedəcəyini gözləyirdi. Lakin hələ ki, Mikena cavanlarından heç birini cürət edib ona evlənmək təklif etməmişdi. Günlərin bir günü şəhər darvazasının qabağında tozanaq qopdu. Dörd at qoşulmuş bir cəng arabası darvazadan keçib Mikena daxil oldu. Arabanın sürən boylu buxunlu bir cəngavər idi. Əlindəki bahalı paltardan görünürdü ki, varlı nəsildəndir. Qonağın adı Amfitrion idi. Agros hökümdarının qardaşı Amfitrion bir müddət əvvəl o zamanı nizə ilə təsadüfən qardaşı oğlunu vurub öldürmüşdü. Hökümdar bundan qəzəblənərək qardaşını vilayətdən qovmuş və Agrosa gəlməyini ona qadağan etmişdi. Agros padişahı həlak olmuş oğlunun yanısını saxlayır və ilahlara yalvardı ki, ona bir övlad bağışlasınlar. Amfitrion isə bu hadisədən sonra Agrosdan çıxaraq öz səadətini qovuşmaq üçün arzusu ilə cəng arabasında şəhərləri kəndləri gəzirdi. Beləcə gəzə-gəzə gənc cəngavər gəlib Mikenaya çıxmışdı. Şəhərin küçələrində gəzən Amfitrion evlərdən birinin qarşısında gözəl bir qız gördü. Günəşin qüruba enirdi. Onun şüaları qızın uzun hörüklərini əks olunurdu. Gözlərinin qızılı saçları sanki ot kimi alışıb yanırdı. Bu əsrarəngiz mənzərə Amfitrionu məhsul etdi. İlk baxışdan gözəl qıza vurulan cəngavər başa düşdü ki, çoxdan axtardığı səadəti tapıb. O yaxınlıqdakı adamlardan birinə qızın kim olduğunu soruşdu. Onun adı Alkmenadır, deyə adamlar cavab verdilər. Bu hadisədən bir neçə gün keçdi. Mikenalar Alkmena haqqında çox xoş sözlər işitən Amfitrionun məhəbbəti günü gündən alıblardı. Nəhayət o Alkmenanın atasının yanına gəlib qızını sevdiyini, onun evinə evlənmək istədiyini bildirdi. Gəncin kim olduğunu öyrənmək istəyəndən sonra ahıl ata Alkmenanı ona ərə verməyə razı oldu. Bu xəbər şəhərdə əhalini də sevindirdi. Çünki qısa müddət ərzində Mikenalılar bu əsl nəcəbli şən və qorxmaz gənci sevmişdilər. Şəhər əhli hər ikinci gəncin şərəfinə dəmdəbəli toy eləncisi qurdu. Şənlik bitdikdən sonra Amfitrion gənc
sövdəsini öz cəng arabasına mindirib Mikayanı tərk etdi. O, Agrosa qardaşının yanına gedə bilməzdi. Buna görə də Agmena ilə birlikdə əmsinin padişahlıq etdiyi Fiv şəhərinə yola düşdü. Onlar Fivə çatıb burada yaşamağa başladılar. Amfitrion, Agmena, çox mehriban yaşayırdılar. Agmena kədərləndirən bircə şey vardı ki, o ərində evdə az olması idi. O, azərkeşi olan Amfitrion gənc arvadı evdə tək qoyaraq ova gedir, günlərlə vaxtını vəhşi heyvanlarla ovlamaqla keçirirdi. Gənc qadın hər gün səhərdən axşama dək ərinin yolunu gözləyirdi. Axşamlar o yaşadığı sarayın eyvanına çıxır, tizarlı gözünü yollara dikirdi. Hərdən laf uzaqdan hərəkət edən kiçik bir nöqtə gördü. Onun Amfitrion olduğunu zənn edən Agmena sarayın pilləkənlərindən düşüb ərini tez görmək üçün qaraltıya sarı qaçırdı. Amma qaraltı yavaş-yavaş əriyir, gözdən itirdi. Başı ova qarışmış, insafsız Agmena isə gəlmirdi. Bəzən də elə olurdu ki, Agmena günlərdə ərinin üzünü görmürdü. Nəhayət, intizarlə təncə gəlmiş gənc qadın öz dərdini baş ilə səsə atmaq qərarına gəldi. Bir gün səhər ərini ofa yola saldıqdan sonra o olub mülkidə ilahlarını yığışdığı dağa yollandı. Zevsin hüzuruna gəlmiş Agmena onun qarşısında diz çöküb yalvardı. Oğlu Zevs, mənə kömək elə, ərim mənə onu qaytar. Qarşındakı qadının gözəlliyinə heyran olan Zevs öz hisslərini gizlənib sakitcə soruşdu. Nə olub? Ərə sənə atıb? Yox, biz bir-birimizi çox sevirik. Ancaq o günlərlə vaxtında ova keçir. Mən də evdə qalıb onun həsrətini çəkirəm. Elə et ki, o ovdan besin, mənə çox vaxt ayırsın. Zevs söz verdi ki, Agmenaya kömək edəcək. İnləyəcəkdir ki, bundan sonra ərini onu intizarda qoymasın. Ancaq baş ilah qüdrətli olduğu qədər də hiləcər idi. Bu çoxdan belə gözəl qadın görməmiş. İlk başdan bu gözlərə vurulan Zevs məğrur ilahı Hera'ya evli olsa da Agmenanı almaq fikrinə düşdü. Zevs gənc qadının yuxusuna girib onu dilə tutmağa çalışdı. Amfitrion əl çəksin. Lakin ərinə sadiq olan Agmena onu eşitmək belə istəmirdi. Agmenanın qəlbində ələ ala bilməyən Zevs hiləyə aldatdı. O Yunanistanın bütün meşələrində vəhşi heyvanları Amfitrionun həmişə ova çıxdığı Fiv dərəsinə toplanmağa başladı. Bunu görən Amfitrion onu çox sevindi və yeni həvəsi ova girişdi. Günlər ötdü, qızğın ovçu qarşısına çıxan maralları, ceyranları qabağına nə qədər çox ovlayırdısa, onlar yetdikcə daha da çoxalır, sanki yerdən çıxırdılar. Amfitrion başının qarşıdığını görən Zevs bunlardan istifadə edirdi. Onun cildinə girib Fiv sarayına doğru yol aldı. Onun mindiyi at eynən Amfitrionun atı idi. At ayaqlarının tapıldısını eşidən Agmena çoxdan bəri yolunu gözlədiyini, ərinin gəldiyini zənn edib sevincək saraydan çıxdı və qarşısında Amfitrionu gördü. Adam cildinə girmiş Zevs onu aldatdı. Agmena hiləgər ilahın boynuna sarıldı və şirin sözlər pıçılayaraq onu evə apardı. Beləliklə, əsil Amfitrion öz sarayında xeyli uzaqlaşdı və vəhşi heyvanları tətbiq etməklə ilkin Zevs gözəl Agmena əri oldu. Onlar bir neçə gün sarayda bir yerdə qaldılar. Agmena elə düşünürdü ki, baş ilah onun xahişini yerinə yetirib. Ona görə də Amfitrion ona bu getmiş Zevsin hiləcəlliyini ağını belə gətirməyən bir çarə qadın ürəyində ona dua edirdi. Bir gecə əsil Amfitrion qayıtanda bilən Zevs saraydan yox oldu. Agmena şirin-şirin yatdığı zaman əsil Amfitrion ovdan qayıtdı. Səhər açılanı görən Agmena heç nə təəccübləndirmədi. Belə Zevsin kələyə qalmadı. Onun dağında məsəkən qayıdan ilahlar ilahı bilirdi ki, Agmena ondan oğlu olacaq. Ona görə də öz oğlanlarının taleyi barədə düşünməyə başladı. İnsan doğulduğuna görə bu uşaq ilah ola bilməzdi.
Lakin Zevs heç cür razı olmazdı ki, onun övladı rəziyyət içində yaşasın. Baş ilah bilirdi ki, Amfitonun qardaşı Sinefin övladı yoxdur. Odur ki, Zevs oğlunu hökümdar varisi etmək və Agros'un səltənətini ona vermək qərarına gəldi. Zevsin birinci arvadı qısqanc ilaha Hera'ya xoş gəlmədi. Hera Alkmena'ya nifrət edir və onun oğlunun Argos padişahı olmasını istəmirdi. Alkmena Zevsdən olan oğlunu tərəf etmək fikrinə düşən Hera gizlincə Fenlinin yanına gəldi və Evrisey adlı bir oğlu olacağını ona xəbər verdi. Zevs isə bütün bunları xəbərsiz idi. O ilahları Olimpa yığıb dedi. Ey ilahələr və ilahlar, sizə bir sözüm var. Ay 14 gecəlik olanda bir oğlan uşağı dünyaya gələcək. O Argos'da hökümdar olacaq. Yazdığınızda qalsın. Ona pislik etmək fikrinizə düşməməlisiniz. Bu sözləri eşidən Hera bir gülümsəyərək soruşdu. Bəs həmin gün iki oğlan doğulsa necə onlardan hansı hökümdar olmalıdır? Heyranın qurduğu əməllərdən xəbər olmayan Zevs cavab verdi. Uşaqlardan hansı əvvəl doğulursa, böyüyəndə o hökümdar olacaq. Lakin Heyranı yenə də Zevsdən əl çəkmədi. Ey ilahlar ilahı, səndən bəzən verdiyin sözü unutursan, bütün ilahlar qarşısında andik ki, 14 gecəlik olanda ölkənin birinci doğulan oğlan Argos'da hökümdarlıq edəcək. Zevs razı olub and içdi. İlahlar ilahı əmin idi ki, hər şey onu istədiyi kimi olacaq. O kimi istəyəndə onu da əvvəl dünyaya gətirək. Lakin Hera'nda kinli olduğu qərarında və tədbirli idi. O ağılsız və səfəyin ilahisi Ateni çağırıb ona əmr etdi ki, Zevsin daşını bir müddət illiyinə uğurlasın. Baş ilah yaddaşı ilə birlikdə Alkmena onun dünyaya gətirəcək uşağı da unutdu. 14 günlük gecə gəlib çatdı. Ay tamamilə bənləndi. Alkmenanın əkiz oğlu oldu. Onlardan birinin adı Herak, o birinin isə İfilk qoydular. Hami ilə də düşündü ki, bunların hər isi Amfindon oğludur. Yalnız Olimp dağında ilahlar bildi ki, Herak Zevsin oğludur. Həmin gecə Argos sarayında bir uşaq dünyaya gəldi. Onun adını Erifsev qoydular. Gizlicə özünü ortaya çıxardan Hera elə etdi ki, Argos hökümdarının oğlu Erifsev Elkmanın oğlunun Herakdan bir saat əvvəl doğuldu. Hera ilahlarının məskəni olan Olimp dağına qayıdıb səfihlər ilahəsi Atreya əmr etdi ki, Zevsin yaddaşını qaytarsın. Daha sonra Hera bütün ilahların və ilahələri çatdırıb dedi, atamız Zevs ilahların şahidliyi ilə sənə bir söz deyəcəyim. Bugün ayın 14-cü gecəsi Argos hökümdarı Sinefinin oğlu Evrisey başqalarından əvvəl dünyaya gəldi. İlahlar. Zevsin verdiyi söz hamının xatirində. İndi onun dediyi kimi Argos'un taxtı tacı Evrisey'e keçməlidir. Zevs bu sözləri eşidib möhkəm qəzəbləndi. Lakin dərhal da başa düşdü ki, səfehlik ilahəsi Atreya onun başından çıxartıbmış. Zevs səfehlik ilahəsinin saçlarından yapışıb onu Olimp dağına aşağı atdı. O zamandan bəri Ate bir daha ilanların məskəninə qayıtmağa cəsarət etmədi. Adamların arasında da dolaşmağa başladı. Belə videoların davam etməsini istəyirsinizsə, aşağıdan kanalımıza abunə olub, like atmağı və bir də bildirim zillərini açmağı unutmayın. İstədiyiniz bir roman ya da kitab varsa, mənə aşağıdan yaza bilərsiniz. Hələlik.